Cismin hareket tenliği verilmişdir. Sürətin proyeksiyasının tenliğini tapmaq lazımdır. Elbette biz bunu iki yolla edə bilərik. Birincinin, siz bilirsiniz ki, sürətin proyeksiyasının zaman asılılığı, koordinatların zamandan asılılığı tənliyinin törəməsidir. Yəni bunu törəməsini almaqla tapa bilərik. İkinci bir yol, hərəkət tənliyini çözməklə, yəni incələməklə biz sürətin proyeksiyasının tənliyini ala bilərik. Buradan göründüyü kimi, aşağıdan yazıram, x0, v0, x, t, üstə gələk, ax, bölə 2 vuraq, t kvadratı. Buradan göründüyü kimi, v0, x bərabərdir, mənfi 4, ax bərabərdir, 2-dir. Onda, vx bərabərdir, v0, x, üstə gələk, ax, t olduğundan, sürətin tənliyi, mənfi 4, üstə gələk, 2t. Yəni, düzgün cavab D variantıdır.